Bismillah, elhamdülillah, salatu vesselamu ala Resulillahi ve ala alihi ve sahbihi ve men valah, emma ba'd. Deməli, həqiqətən, məhcidlər Allahındır. Özellikle Allah Teala Quranda buyur ki, وَاَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَا اللّٰهِ اَحَدًا ki, həqiqətən, Allah, məhcidlər Allahındır. Allahla yanaşı başqa ilaha çağırmayın. Yəni, həqiqətən, məhcidlər Allahındır. Məhcidlər Allahın yəni, evləri sayılır. Və bu evlərə Allah Teala bərəkət qoyur. Necə ki, biz bilirik ki, bir kəs evində namaz qılarsa, ona nə qədər savab var? Yəni, bir namazın savabı yazılır. Fərz namazlarına aiddir bu. Fərz namazlarına. Tutaq ki, zöhrü evdə qılırsansa, bir dənə zöhr namazının savabını götürsən. Amma məsciddə qılırsansa, 27 qat artıq savab götürsən. Hətta bir rəvayətdə gəlib 25 qat artıq. Yaxşı, bu rəvayətləri cəm eləyirik. Yəni, mübəbil ilim, yəni, mübəbil fayda. Fayda baxımından, deməli, bəzi alimlər deyirlər ki, kim piyada gələrsə 27 qat savabını götürür. Kim maşınla gələrsə, miniklə gələrsə 25 götürür. Bəzi alimlər deyir ki, kim birinci səhvdə olarsa 27 götürür, kim arxa səhvlərdə olarsa 25 götürür. Bəzi alimlər deyir ki, kim huşu ilə qılarsa 27, kim huşusuz qılarsa, yaxud da huşusu az olarsa o 25 götürür və s. sözlər var. Yəni, sünnə bir-birinə zidd deyil. Burada hədislə bir-birinə zidd deyil. Və məhcidin ədəblərindən ən birincisi, məhcidə gələrkən gözəl paltar giyinmək, yəni məhcidin sünnələrindən, ədəblərindəndir. Necə ki, Allah Təala buyurur ki, Yə bəni Ədəmə, xudu ziynətəkum ində kullu məhcidin, və kullu vəşrəbu, və lə tusrifu, innəhu lə yuhibbul müsrifin. Deyir ki, ey Adəm evladı, Allah Təala müraciət edir bizə, deyir ki, siz məhcidə gələndə xudu ziynətəkum, ən gözəl paltarlarınızı giyinin. Baxırsan, görsən, elə qardaşlar olur ki, məhcidə gələndə yəni, evdəki paltarları giyinirlər, amma başqa yerlərə gedəndə gözəl paltarları giyinirlər. Çalış, məscidə gələndə də gözəl paltar giyin, təmiz paltar giyin. Yəni, biraz dar giyinmə, boş giyin. Müsəlmana dar giyinmək yaraşmır həqiqətən də. Və sonra buyur ki, Və kulu vəşrabu, və yiyin için, və lə tusrifu, yəni israf etməyin, çünki Allah Təala israf edənləri sevmir. Və həmçinin məscidlər Allahın şüarlarındandır. Bugünkü günümüzdə rast gəldiyimiz ən böyük ədəbsizliklərdən biri də məhcidin içində insanların hündürdən danışmasıdır. Məhcidin içində qardaşların yəni, ədəbə müxalif sözləri istifadə etməsi. Sən bil ki, məhcidin içində girdin, səni vahimə basmalı. Bax, ən əvvəlki halı düşün, sən təzə namaza başlayanda, məhcidə girəndə hansı ədəbdə idin? Məhcidə girəndə qorxurdun. Deyirin, bura həqiqətən də başqa bir yerdir. Burada ehtiyatlı olma. Amma artıq üstündən 5 il keçir, 10 il keçir, sən məhcidə az qala elə girirsən ki, bilmirsən, məhcidə girsən, yoxsa başqa bir evlərdən birinə girsən. Bu nədir? Bu, tohidin zəifliyindən, qulun Rəbbi ilə olan münasibətin zəifliyindən. Bu, səndə artmalıdır, azalmamalıdır. Yəni, sən ona görə atladır ki, Ulaikə məkənə ləhum ən yədxuluhə illə xaifin. Onlar deyir, ora girəndə aldı ki, qorxa-qorxa girməliyiblər. Yəni, biz məhcidə girəndə bilmək Rəbbimizin evidir. Ora bərəkət qoyulub. Peyğəmbər sallallahu əleyhi və səlləm ora haqqında deyib ki, bu məsciddər yarhamı qallar. Deyir ki, məsciddər Quran oxumaq, namaz qılmaq və zikr eləmək üçündür. Ona görə məscidə girəndə artıq söhbətlər yığışdırmaq lazımdır. Məsciddə əməllər artıq olduğu üçün savabları, günahların da savabı artıq olur. Günahların da dərəcəsi yuxarı olur. Ona görə alimlər, aleykümselam və rahmetullah, bəzi alimlər deyirlər ki, məhciddə günah eləmək böyük günahlardan sayılır. Yəni, məhciddə kiçik günah böyük günahlardan sayılır. Çünki məhcid Allahın evidir. Deməli, insan Allahın evində Allahın yəni ehsanını hiss eləmir. Yəni, Allahın müraqabanı hiss eləmir. Müraqaba nədir? Yəni, Allahın onu görməsini hiss eləmir. Ona görə deyib, böyük günahlardan olur. Həmçinin məhcidlərin ədəblərindən məhcidlərə pis qoxu ilə gəlmək. Ona görə Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, kim bu iki ağacdan yiyibsə, otdan yiyibsə, məhcidimizə yaxınlaşmasın. Soğan və sarımsaq. Çünki deyir, Adəm övladı əziyyət çəkən şeydən mələklər də əziyyət çəkir. Əgər o qardaş ki, müəyyən qoxu, yəni gələrək, məhcidə gəlir, əziyyət verir, o həmçinin mələklərə də əziyyət vermiş sayılır. Və həmçinin məhcidin ədəblərindən məhcidə, yəni piyada gəlməkdir. Məhcidin ədəblərindən. Və həmçinin piyada gələndə iki şeyə diqqət eləmək lazımdır. Birincisi, vüqarla gəlmək, yəni yavaş-yavaş gəlmək, tələsməmək.
İkincisi, gözleri hara geldi, dikmemek. Məscidə gələn insanın gözü qıraqçı binalarda, qıraqçı evlərdə olmamalıdır. Məscidə gələn insanın gözü yerdə olmalıdır. Və fikirləşməlidir, Allaha zikr elə. Və baxın, alimlər gözəl bir qayda gətirirlər. Deyirlər ki, sən bir əməldə bir neçə niyyəti eləyib, böyük savablar əldə edə bilərsən. Misal üçün necə? Sən məscidə gəlirsən, həm peş, yəni piyada gəlirsən, deyirsən ki, bir addım, savablı o birisi addıma günahlarsın. Ona görə məscidə gəlmək nədir? Mələkləri mübahisə elədi kəffarələrdən. Necə ki, qudsi hədisdə varid olur. Yəni Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, yəni Allah Subhanahu taala deyir ki, ey Muhammed, mələklər nə haqqında mübahisə edirlər? Deyir ki, Allah bilir, ey Rəbbim, bilmirəm. Yenə soruşur, nə haqqında mübahisə edirlər? Axırda Allah Subhanahu taala deyir ki, onlar da kəffarələr haqqında mübahisə edirlər. O kəffarələrdən də biri nədir? Məscidə piyada gəlməkdir. Məscidə, yəni piyada gəlmək. Çünki məscidə piyada gəlmək həm savab olur, həm yəni insanı günaha sindirir. Və həmçinin məscidə gələnə niyyət elə ki, qardaşlarıma salam verəcəm. Bir salam 10. Assalamu alaykum 10. Assalamu alaykum və rahmetullah 20. Assalamu alaykum və rahmetullah və bərəkətu 30. 10 nəfərə salam versən 300 savab verir. Bir dənə salam verəcəm. Və həmçinin deyə məscidə gələn niyyətlərdən qardaşımın üzünə gülümsəyəcəm. Gülümsəmək sədaqədir. Bir sədaqə verirsən məscidə gələn. Və həmçinin məscidə gələndə niyyət edirsən ki, kiməsə elm öyrədəcəm. Əgər sən sübh namazına elm niyyəti ilə gələrsənsə, hansı salı var? Tam həccin salı var. Kim əgər sübh namazına gəlib, sübh namazında bir elm öyrənmək və ya öyrətmək niyyətinə gələrsə, hədisdə gəlib ki, tam həccin salını götürür. Görün, bax, yəni sən hər dəfə namazlara gələndə elm öyrənmək, öyrətmək və öyrənmək niyyətin olsa, yəni, sübhanallah, salıblara bax. Həmçinin dinən ki, əlavə 2 rükət, 2 rükət namaz qılacağım. Əgər sən zöhr, əsr arasındasansa, əgər tələsmirsənsə, biraz məsciddə oturursansa. Və həmçinin məsciddə namazdan sonra biraz oturacağım, vaxtım varsa. Necə gəlcəsə gəlib ki, kim məsciddə namazdan sonra başqa namazı gözləyərsə, nə qədər ki o yerində oturub, mələklər onun üçün salət eləyər. Mələklərin saləti nədir, qardaşlar? İstiğfar. Mələklərin salatı istiğfardır. Yəni mələklər sənin üçün bağışlanma deyir. Təsəvvür et, namazdasan, oturmusan, o birisi namazı gözləyirsən, mələklər deyir ki, Allahım bu qulu bağışla, Allahım bu qulu bağışla, Allahım bu qulu bağışla. Heç təsəvvür edirsəm, nə qədər savablar var. Yəni sən bu savabları çoxaltsan, bu niyyətlər hələ çoxdur. Nə qədər sən sayarsan, var elə. Sən bunları saysan, misal üçün onlardan deyəsən, bir qardaşın ehtiyacını qarşılamaq, kədərli qardaşın kədərini aradan qaldırmaq, o qədərdir ki, sən bunları çoxaldanda hətta riya belə girmir əmələ. Riya girə bilmir ora. Sən o qədər Allah üçün niyyət eləmirsən ki, hansı riya girəcək ora? Hansı riya gəlib girsin ora? O qədər Allah üçün, onu yürə alimlər deyilər ki, insan bir əməldə nə qədər savablar, dağlar qədər savablar qazana bilərsən. Ona görə məscidin ədəblərinə fikir vermək lazımdır. Biz məscidə gəlməliyik ibadət üçün. وَاَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Məscidlər Allahındır və Allah yanaşı başqa şeyi çağırma. Dua ümumidir. Biz bilirik, dua iki növdür. Dua məsələ, dua ibadə. İstək duası bir də ibadət duası. فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Yəni, ibadəti Allahdan başqa heç kimə yönətmə. Yəni, yalnız ibadətlə məşğul ol. Yalnız Allaha ibadət elə. Başqa işlərlə məşğul ol. Məsciddə dünya işlərlə məşğul olmaq olmaz. Eyb etməz. Qısaca olaraq, telefonda kimsə sənə nəsə zəng eləyərsə, əgər məcbursansa cavab verməyə, məcbur deyilsənsə cavab vermə. Məscidin əzəmətini qoru. Nə qədər məscidin əzəmətini qoruyarsan, qəlblərin təqvasından. Və mən yuazim şair Allah, fə innəhə min təqval qulub. Kim Allahın şuarlarını, yəni ayinlərini, dini ayinlərini əzəmətləndirərsə, bu qəlblərin təqvasından. Yox, əgər əzəmətləndirməzsənsə, deməli qəlbin təqvası yoxdur. Ona görə Allah bizi məscidlərdə ədəbli olmağa müvəffəq eləsin. Amin. Allah istəyirəm ki, bizi ədəbləndirsin. Bizi, yəni, xilqətimizi gözəl yaratdığı kimi ədəbimizi də gözəl eləsin, əxlaqımızı da gözəl eləsin. Və bizim qardaşlığımızı hifz eləsin, mühafizə eləsin. Və bizi Allah üçün qardaş olan qullarına eləsin. Və axiru da'vana enilhamdülillahi rabbil aləmin. Subhanəkəllahu, alhamdülillahi, əşhədu an la ilahə illə əntə, əstəxfiruka, ətub.